Hər birinizi fizika dərsində salamlayıram. Mövzumuz yolun və yola görə orta sürətin qrafik təsviridir. Fizikada mexaniki hərəkətləri təsvir etmək üçün, daha dəqiq və ətraflı öyrənmək üçün qrafiklərdən istifadə olunur. Siz bəzən mexaniki hərəkətləri sadəcə sözlərlə və ya riyazi ifadələrlə, düsturlarla öyrəndikdə müəyyən qədər sizə mürəkkəb görsənə bilər. Amma mexaniki hərəkətləri qrafiklərlə təsvir etdikdə onu daha əyani, bir qədər vizual və daha dəqiq anlamaq olur. Deməli, qeyd etdiyimiz kimi biz bugün düz xətli bərabər sürətli hərəkətdə sürətin zamandan və yolun zamandan asılılıq qrafiklərini öyrənəcəyik. Sürətin zamandan asılılıq qrafiki. Məlumdur ki, düz xətli bərabər sürətli hərəkətdə sürət zamandan asılı olmur. Yəni, zaman keçsə də sürət dəyişmir. Məsələn, fərz edək ki, cismin sürəti 15 metr böl saniyədir və cisim bərabər sürətlə hərəkət edir. Bu o deməkdir ki, cisim hər saniyədə 15 metr məsafə qət edəcək, yol gedəcək. Yəni, hərəkətin birinci, ikinci, üçüncü saniyəsində və sonrakı zamanlarda sürət 15 metr bölək saniyə olacaqdır. Bəs bunu qrafiklə necə təsvir etmək olar? Bunun üçün koordinat oxlarında sürəti və zamanı qeyd etməliyik. Daha dəqiq desək, ordinat oxunda sürəti, absis oxunda isə zamanı qeyd etməliyik. Çünki biz sürətin zamanı asılılıq qrafikini tapırıq. Sürət dəyişmədiyi üçün, məsələn 15 metr bölək saniyəyə bərabər olub, bütün hərəkət müddətində dəyişmirsə, biz sürət oxunda 15 metr bölək saniyəyə uyğun nöqtəni tapıb, həmin nöqtədən üfüqi istiqamətdə xətt çəkməliyik. Yəni, qrafikimiz zaman oxuna paralel olacaqdır. Bu qrafikdən görsənir ki, zamanın birinci saniyəsində sürət 15 metr bölək saniyə olub, ikinci saniyədə sürət 15 metr bölək saniyə olub, üçüncü saniyədə və bu qayda ilə qrafiki davam etdirsək, bütün hərəkət müddətində ixtiyari anda sürətin 15 metr bölək saniyəyə bərabər olduğunu görərik. Düz xətli bərabər sürətli hərəkətin sürət zaman qrafikini ümumi şəkildə belə ifadə edə bilərik ki, düz xətli bərabər sürətli hərəkətdə sürət zaman qrafiki, yəni sürətin zamana asılılıq qrafiki, zaman oxuna paralel düz xəttdir. Siz burada sürətin zamana asılılıq qrafikini görürsünüz. Sürətin zamandan asılılıq qrafikinə görə yolu necə hesablamaq lazımdır? Sürətin zamandan asılılıq qrafikinə görə cismin getdiyi yolu hesablamaq üçün qrafiklə zaman oxu arasındakı fiqurun sahəsini tapmaq lazımdır. Qrafiklə zaman oxu arasındakı fiqur buradan görünür ki, düzbucaqlıdır. Düzbucaqlının sahəsini isə yəqin ki, tapmağı bilirsiniz. Düzbucaqlının sahəsini tapmaq üçün tərəflərinin hasilini tapmaq lazımdır. Yəni, enini uzunluğuna vurmaq lazımdır. Burada düzbucaqlının eni V-dir, V-nin qiymətini göstərir. Uzunluğu isə zamanın qiymətini göstərir. Biz bu düzbucaqlının sahəsini L bərabərdir, V vurax T kimi tapa bilərik. Yəni, yolu tapmaq üçün bərabər sürətli hərəkətdə sürəti zamana vurmaq lazımdır. Bəs bərabər sürətli hərəkətdə yol zaman qrafiki necə olur? Bərabər sürətli hərəkətdə yolun düsturu L bərabərdir VT olduğu üçün bu düstura baxsaq, biz görərik ki, L-in T-dən asılılığı düz mütənasib asılılıqdır. Siz yəqin ki, riyaziyyat fənnində funksiyalar və onların qrafikləri mövzusunu öyrənərkən bəzi funksiyaların qrafiklərini bilirsiniz. Düz mütənasib asılılıq Y bərabər KX formasında olur və L bərabər VT düsturu da həmin asılılığı göstərir. Burada L-in T-dən asılılığı düz mütənasib asılılığı olduğu üçün və düz mütənasib asılılığın qrafikdə koordinat başlanğıcından keçən düz xətt olduğu üçün bərabər sürətli hərəkətdə yolun zamandan asılılıq qrafiki koordinat başlanğıcından keçən düz xəttdir. Verilən yol zaman qrafikinə görə sürət zaman qrafikini quraq. Deməli, bizə belə bir qrafik verilib, yolun zamandan asılılıq qrafiki. Biz sürətin zamandan asılılıq qrafikini qurmalıyıq. Yolun zamandan asılılıq qrafiki, baxırıq ki, düz mütənasib asılılığı ifadə edir.
Yəni cisim 5 saniyədə 15 metr, ilk 10 saniyədə 30 metr və yaxud 15 saniyədə 45 metr yol gedib, biz buradan sürəti necə tapa bilərik? Təbii ki, sürəti V bərabərdir L bölək T düsturunu əsasən tapa bilərik. Məsələn, 15 metri 5 saniyəyə və yaxud da 30 metri 10 saniyəyə bölməklə sürətin ədədi qiymətini tapa bilərik. V bərabərdir 15 metr bölək 5 saniyə, bu da bərabərdir 3 metr bölək saniyə. Deməli, biz sürəti 3 metr bölək saniyə tapdıq və hərəkətimiz bərabər sürətli olduğu üçün sürətin zamandan asılılıq qrafiki sürət oxunda 3 metr bölək saniyəni göstərən nöqtədən üfüqi istiqamətdə çəkilmiş düz xətt olacaqdır. Yəni, zaman oxuna paralel düz xətt. Beləliklə, əziz şagirdlər, biz bugün yolun və yola görə sürətin qrafik təsvirlərindən danışdıq. Düz xətli bərabər sürətli hərəkətdə qeyd etdik ki, sürətin zamandan asılılıq qrafiki zaman oxuna paralel düz xəttdir. Yolun zamandan asılılıq qrafiki isə bərabər sürətli hərəkətdə koordinat başlanğıcından keçən düz xəttdir. Çünki yol zamandan belə hərəkətlərdə düz mütənasib asılıdır. Sağ olun, növbəti dərslərdə görüşənədək.